дорогие любители русского языка! Сегодня у нас 35-й урок, и тема нашего урока – движение. Мы будем говорить с вами о падежных окончаниях при разных ситуациях. Салам, азиз излеяджилер! Bugün bizim 35. dersimizdi. Biz sizinle hərəkət haqqında danışacağıq, hallara nəzər salacağıq. Bu cədvəlin gəlin yuxarı hissəsinə baxaq. Посмотрим верхнюю часть нашей таблицы. Здесь цифра 2. İki rəqəmi yəli halı göstərir. Şəkildə siz kvadrat görürsünüz. Bu kvadrat obyekti göstərir. Və önlüklər görürsünüz. Haradan sualına cavab verirsə, bizim isim откуда rus dilində belə səslənir. Xış nöqtəsidirsə, onda biz iz önlüyünü istifadə edirik və kişi cinsidirsə, sonluq sözdə olmalıdır A, incə variantı ya, qadın cinsi də sözdürsə, sonluq olmalıdır I, incə variantında I. Gəlin cümləni quraq. Belə bir sual. Ты откуда приехал? Kişiyə sual, ya da ki, ты откуда приехала? Hardan gəlmirsən? O yeri hardan gəlmisiz, o yerin adını çəkməliyik. Mən Azərbaycandan gəlmişəm. Ya, приехала qadındırsa, kişi deyir приехал из Азербайджана. Götürək başqa bir ad, şəxsi ad götürək, Москва. Москва qadın cinsidir. Sonluq adı. Sən hardan gəlmisən? Откуда ты приехал? Ya da ki приехала из Москвы. Да, kişi cinsində A incə variantı ya, qadın cinsində I incə variantı I olur. Gəlin keçək dördüncü hala. Baxaq, dördüncü hal hərəkətdə bizə nə göstərir? Hansı önlüklərlə işlənir? V, na, çeriz. Bu önlüklərlə işlənir. Hansı suala cavab verir? Əsası budur. Sən hara gedirsən? Kuda? Burada biz bizi maraqlandıran yeri obyekt kimi götürsək, siz obyektin içinə daxil olursunuz. Zaman burada qəti rol oynamır. Əsas odur ki, siz sual verirsiniz ki, hara gedirsən? Ты куда идёшь? Kuda sualını, hara sualını fiildən ismə verə bildinizsə, onda bax, bu şəkilçilər olacaq. Qadın cinsində U qalın variant, U incə variant. Kişi cinsində samit adlıq kimi qalır. Məsəl üçün, Azərbaycan sözünü götürək. Biz bilirik ki, Azərbaycan kişi cinsinə aiddir. Deməli, necə deyirik ki, ты куда едешь? Sən hara gedirsən? Gediş, yəni miniklə, hara gedirsən? Yəni, mən başqa yerdəyim, kənar yerdəyim, respublikada deyiləm. Hara gedirsən? Я еду в Азербайджан. Başqa bir gəlin dövlət götürək ki, sonluq olsun samit. Götürək Pakistanlı. Куда ты едешь? Я еду в Пакистан. Adlı halda da Pakistan, Azərbaycan, elə deməli sonunda biz samit hərif görürük və samit səsi eşidirik. Və kuda, hara sualını veririksə, fərq nədə olur? Adlı halda heç vaxt önlük olmur. Heç bir önlük adlı halla işləmir. Ona görə ki, adlı halda olan isimlər, siz də bunu gözəl bilirsiniz, ancaq nə ola bilər? Düzdür, ancaq mübtəda ola bilər. A, dördüncü halda olan isimlər tamamlıq olur cümlədə. Ona görə biz deyirik, ya yedu kuda, hara, v Azərbaycan, ya yedu kuda, ya yedu v
Pakistanlı. Sonluğa baxıb başa düşürük ki, bu kişi cinsidir, heç nə dəyişmirik. V önlüyünü artırıb da deyirik. Amma söhbət getdisə, qadın cinsində olan isimlərdən onda bir A hərfini ya da ki ya hərfini atırıq, A hərfin əvəzinə U, ya hərfin əvəzinə U hərfini yazırıq. Куда едешь? Hara gedirsən? В Москву. Hara gedirsən? Gəncəyə gedirəm, Gəncə şəhərinə. В Гэнчжоу. İndi gəlin baxaq görək burada na önlüyü necə işlənir? На базар. Я пошла, мен gittim базара. На базар. Qaydan başı necə olacaq? Hardan gəlmisən? Ты откуда пришла? Olacaq s bazara. Yəni siz yadınızda saxlamalısınız ki harasa gidəndə v önlüyün işlədirsinizsə qaydan başı mütləq iz olacaq. Hara gedirsən? Məktəbə. V şkolu. Hardan qayıtmısan? İz şkolu. Hara gedirsən? V institut. Hardan qayıdırsan? İz instituta. Bu antonimik önlüklərdir və onları ancaq bir-birinə işlətmək olar. Belə olmaz. Na. Hara gedirsən? İşə. Na rabotu. Hardan qayıdırsan? S raboti. Sonra biz bu önlüklər haqqında da danışacağıq və yenə də qayıdaq öz cədvəlimizə. Baxaq, через nə deməkdir? Через дорогу, yəni o biri tərəfə, yolu keçəndə. Məsəl üçün, через дорогу будет магазин, yolu keçəndə mağaza olacaq. Через мост, körpünün üstündən, üzərindən. Bax, bu önlük az işlənir nisbətən. V bir də na önlükləri kimi popülar deyil, amma o da işlənir. Sonluqlar həmçinin necə burada görürsünüz elədir. Və yadda saxlayın, əsas sualdır. Hara, kuda. Gəlin baxaq üçüncü halın sonluğuna. Sual burada ola bilər. Qdiye, harada. Nə isə üzərində sən gəzirsənsə, gəzişirsənsə, onda sən po önlüyünü istifadə edirsən. Üçün, ya idu po tələffüzdə pa kimi gedir, pa ulitsi. Ya idu pa prospektu, mən otaqda gəzişirəm. Ya xaju pa komnati, xaju pa şkole, ya pa bulvaru guləyu. Pa bulvaru. Yəni, o tərəfə, bu tərəfə gəzirəm özüm üçün. Bax, belə. Gəlin, baxaq, ka önlüyü nəyi göstərir? Yaxınlaşmanı göstərir. Siz burada obyektin daxilinə girirsinizsə, bu halda, üçüncü halda, datilini, hətta o nasıl vinitilini, bu isə datilini, burada biz obyektin daxilinə keçmirik. Biz sadəcə ona yaxınlaşırıq. Ya podaşla institut götürək kişi cinsində. K institutu. İnstitut kişi cinsidir. Olacaq U incə variantı U. Ya podaşla K universitetu. Mən universitetə yaxınlaşdım. Hətta biz canlı götürsək ki, kiminsə yanına getdim, getdim həkimin yanına. Necə deyəcəksiniz? Kimə tərəf getdiniz? Bu, üçüncü halın suallarıdır. Bu, məntiqi sualdır. Kimə yaxınlaşdınız? Kimin yanına, deyək, getdim. O, anamla yaşamıram, indi getdim anamın yanına. Ya başla, k, ma, mi. Mama qadın cinsidir. Qadın cinsidir, deməli, olacaq sonluq y. Ata, baxmayaraq ki, kişi cinsidir, siz bilirsiniz ki, istisnadır və qadın cinsinin isimləri kimi dəyişir, yadınızdadırsa. Onda biz belə deyirik, ya paşla k, pa, p. Ya paşla k, yuristu. Burada istəyir gəzişmə olsun, İstəyir yaxınlaşma olsun, istəyir kiminsə yanına getmək olsun. Qadın cinsində olan isimlərin sonluğu
ye olacak. Kişi cinsinde olan isimlerin sonluğu kalın variantta u, ince variantta yu olacak. Bu yadda kalmalıdır. Bugünkü bizim dersimiz ancak 6-cı hala həsr olunub. 6-cı halda 4 tane önlü işlenir. O, V, Na, Pri. O önlüyünü biz bugün işletmirik. Ona göre ki, bugün bizim dersimiz ancak hərəkətdir. İndi bizə lazım olan 3 tane önlüydü. V, Na, Pri. Siz mənə deyə bilərsiniz ki, axı biz burada V önlüyünü gördük. Hara sualına cevap verir. Burada da V, burada da V. Bəli, belədir. Fərqini başa salıram. Burada hara obyektə daxil olur kimsə ya nəsə. Burada isə belə deyil. Burada obyektin daxilindədir, daha oradadır. Məsəl üçün, mən deyirəm ki, mən Moskvadayım. Я в Москве. 6-cı halda kişi və qadın cinsində olan isimlər Y sonluğunu alır. Bu bir tərəfən rahatdır. Belə fərqlənmək yoxdur. Burada fikir verirsiniz, ayrı-ayrıdır. Qadın cinsində bir şəkilçi, kişi cinsində başqa şəkilçi. Bütün nəqliyyat vasitələri, hansı nəqliyyat vasitələri var? Ağlınıza gələn bütün nəqliyyat vasitələri na önlüyü ilə işlənir. Mən avtobusda gedirəm. Я еду на автобусе. Автобус kişi cinsidir və burada cins fərq eləmir bu halda. 6-cı halda предложный падеж. Maşınla gedirəm. Я еду на машине. Maşına qadın cinsində, amma siz bilirsiniz ki, bu halda cins rol oynamır. На машине. Samolyotda uçuram. Я лечу на самолете. Samolyot kişi cinsidir. Burada fərq eləmir cins. На самолете. Yəni, bütün nəqliyyat vasitələri hamısına önlüyünlə işlənir və hamısı 6-cı hala aiddir. İndi baxaq görək, pri nədir? Pri nərzində deməkdir. Məsəl üçün, belə bir cümlə götürək. Şahmatlı klub pri şkole. Məktəbin nərzində olan şahmat klubu. Ya da ki, belə bir cümlə. Gimnaziya pri ministerstve. Nazirliyin nərzində olan gimnaziya. Laboratoriya pri institute. İnstitutun nərzində olan laboratoriya. Və bəzən də pri başqa mənada işlənir. Kiminsə dövründə, kiminsə vaxtında. Məsəl üçün, götürək, ruslarda belə bir ifadə var. Nəyisə çoxdan, qədimdən, laf çoxdan olan bir hadisə haqqında belə deyirlər. Ah, это было при царе Горохе. Цар çardı, ya Nuh əyamından qalmış bir hadisəni mənə danışırsan. Yəni, при царе Горохе. Bu da pri önlüyü belə bir cümlələrdə işlənir. Bizə asan gəlir kişi cinsi, qadın cinsi, ikisi də bir dənə şəkilçi elə də asan deyil. Ki sonluğundan başqa iki dənə də sonluq var burada. Bəzi sözlərdə, baxaq görə hansı sözlərdədir. İ, bir də U sonluqları var. Gəlin əvvəl İ sonluğundan başlayaq. Siz burada dövlətlərin adını görürsünüz, hə bir dənə də şəhər var. Rusiya. Fikir verin, sonluq yadı, hamısı qadın cinsindədir, siz bilirsiniz, A-ya qadın cinsinin göstəricisidir. Rusiya. Ya sonluqdur, i sonluqdan qabaq olan şəkilçi. Adətən deyirlər ki, i yayla sonu olan sözlər, belə deyirlər, belə rahatdır. Bu hansı sözdə, başqa bir sözdə, ya hansı dövlət, ya ölkə, ya şəhər adında siz İ-yə gördünüz, haradasan, sən indi 6-cı halda biz deyirik V-Rasi-İ. Yəni, bu ya dəyişir olur İ.
bu öz yerində qalır necə var bu şəkilçi. Bir dənə bax bu dəyişir, olur İ. Və Rusiya, Turciyaya götürək. Turciyada qadın cinsinə aiddir, ona görə ki, sonluq yadır. В Турции. Сен хардасан? Где ты? В Турции. Испания. Хардасан? В Испании. Италия. Бунда гёрсюз ия. В Италии. Индия. В Индии. Франция. Во Франции. Не бурда хамсында в олду, бурда во Франции олду. Ona görə ki, diqqətlə baxsaz, görəcəksiniz ki, Fransa sözündə iki dənə samit yan-yana gəlir. İki dənə samit yan-yana gələndə V önlüyünün yanına bir dənə də O hərfi yazırıq, olur Va Fransa. Yazılır Vo Fransa, a tələffüzdə Va Fransa. Daniya, V Daniya. Finlandiya, Finlandiya. Bu da Venesiya şəhəridir. Burada da yadır, deməli qadın cinsidir. V Venesiya. Bizim dillə müqayisə eləsək, ye sonluğu Azərbaycan dilində olan da, də sonluqların əvəzini verir. Hardasan? Moskvada. Bax belə. Gəlin bu slayda baxaq. V İşdədir isə, harası gedəndə biz deyirik V, qaydan başı qaydırıqsa iz, na, s, həkimin yanına gediriksə ya idu k, vraçu, qaydan başı olacaq. Hardan gəlirsən? At, bu ot tələffüzdə atdır. At, vraça, həkimin yanından tərcümə olunur Azərbaycan dilinə. Hara gedirsən? Anamın yanına. Ya idu k, mame, hardan qaydırsan? At, mame. Və burada yazılıb. В школу, из школы, в институт, из института, на базар, с базара, на почту, с почты, на фабрику, с фабрики, на работу, с работы, к врачу, от врача, к юристу, от юриста, к маме, от мамы. Gəlin bura baxaq. Burada sual var. Что это? Bu nedir? Это банк. Я работаю. Harda? Где? В банке. Burada sonluq sıfır sonluqdursa, nulevoy окончание, yəni samit də axırıncı hərif və sait yoxdur sonluqda. Burada sait artırırıq. В банке. Это музей. Я сейчас инди в музее. Суздаль, şəhərdir. Это Суздаль. В Суздале. O kişi cinsindədir. Bu isim kişi cinsindədir. Burada da bir qayda var. Sonluğu məhkiznak olan isimlər kişi cinsindədirsə E artırılır. Qadın cinsindədirsə İ artırılır. Bunu da yadda saxlamaq lazımdır. Это Москва. Ты в Москве? Sən Moskvadasan. Hansı sonluqlar olur? Qadın cinsidirsə A sonluğu ya sonluğu çevrilir olur ye. Это Россия. Bu Rusiyadır. В России biz bildik niyə i ona görə ki i adı sonluq. В России сейчас зима. Rusiyada indi qışdır. Yəni i-yə olan sözlər i olur sonluqda. Озеро Байкал находится в Сибири. Бура бахак, бурда не язлы. Это Сибирь. Русияның регионуды. Это Сибирь. Озеро Байкал находится в Сибири. Bizim yadımızda qalmalıdır ki, sonluğu məhkiznak olan şəhər adları qadın cinsinə aiddirsa, məhkiznakın əvəzinə biz i hərfini yazırıq. Amma şəhərlər Suzdil, Yaroslavl kişi cinsinə məxsusdursa, onda biz məhkiznak əvəzinə Y sonluğunu yazıb tələffüz edirik. Это письмо. Bu məktubdur. Мой ответ, mənim cavabım məktubun içindədir. В письме. O 7-sə
Burada pismo fikir verin o harfi de o ya da ki y ince variantısa olur sonluq y. Ve axırıncı cümleye baxaq. Это предложение. Bu cümlədir. Ve siz görürsünüz iy sonluq iyedir. Ona görə sual verəndə где harada biz deyəcəyik в предложении ошибка. Yəni iy olan isim burada i-i-di. Qadın cinsi, orta cins, kişi cinsi, yəni hamısı belə sonluğu olan i-i, i-i, ih 6-cı halda qıcı sualına cavab verəndə olur i-i. Və fərq eləmir, burada adi sözdür. Predlojeni iki cür tərcümə olunur. Cümlə, bir də təklif. İstəyir belə bir söz olsun, istəyir başqa bir dövlətin adı, şəhərin adı, rayonun adı olsun, qayda hamısı üçün birdir. Gəlin baxaq bura. Görürsünüz, burada da bir xanım qız plaş qeyib əninə. Sualı biz həlbəttə vermirik ki, haradasın? Burada sual başqa cür qoyulur. Nə var əynində, nə dəsən? Əslində nə deməkdir? Ты в чём? Nə dəsən? Yəni, sən bədənivə nə qiymisən? Ya da ki, başqa cür baxaq. Sənin bədənin nəyin içindədir? Plaşın içində. Başa düşdüyünüzdə, ona görə yenə də biz haradasan sualın verməsək də ты в чём? Rusça belə səslənir. Что ты надела? Nə giymisən? Və yazırıq, bax burada в плаще. Куртка, qadın cinsidir. Burada 6-cı halda bu cins rol oynamır. Nə desən sən? Nə giymisən əynivə? В куртке. Fikir verirsinizsə, burada böyük bir rol oynamır. Qramatik baxımından fərq yoxdur. İstəyirsiniz, mən Moskvada olum, я в Москве. İstəyirsiniz, mən Moskva əvəzində kurtkada olum. Yenə də mənim bədənim nəyisə içindədir. Burada kurtkada, burada plaşda. Siz başa düşürsünüz, yəni məntiqlə fikirləşəsiniz, yadınızda qalacaq. Bu xanım qız koftada və yubkadadır. Ты в чём? Nə desən? Nə də ənində? Я в кофте, кофтадаям, и юбке və юбкадаям. Пальто сөзü hallanmayan isimdir və ona görə siz deyəcəksiniz я в пальто və hansı halda olur olsun, hamısında пальто qalacaq eyni. Gəlin bu maraqlı bir şeirə baxaq. Bizim ev. Və burada siz istisnaları görəcəksiniz. O sözlər ki, qara ilə yazılıb, o sözlər istisnalardır. Naş dom, bizim ev. Na malinkom mostu stoyu. Durmuşam kiçik most körpüdür. Kiçik körpünün üstündə. Погода, hava, чудо, möcüzədir. Как в раю. Elə bil, behiştəyəm. Сидят на берегу реки. Çayın sahilində oturublar. Мой сын, mənim oğlum, и муж мой. Və mənim yoldaşım. Муж, ər deməkdir, yoldaş deməkdir. Рыбаки, balıqçılar. Ана углу, угол тинди. Ана углу красивый дом, гюзел эв вар. Мы летом там всегда живем. Биз летом яйда там орада всегда хэмше живем яширых. Лежит гитара на полу, гитара дюшемен стюндеде. Fikir verirsiniz, bu şəkilçiləri qara ilə istisnalar qeyd olunub. Stoyit akvarium v uglu. Görürsünüz, na uglu tində gözəl ev var. Bu, açıqlıqdadır. Ona görə nadır. Amma evin içindən söhbət gedirsə, akvarium evin içindədir. Ona görə v uglu, küncdə. A v çimadani, çimadanda, na şkafu, şkaf da istisnadır, y əvəzinə udu.
на шкафу, шкафом башында, конечно, книги по кунг-фу. Ну, кунг-фу бу идман нөвиді, бу сөздері айт дейл, садыжи бэлі адланыр кунг-фу. Деревья и цветы в саду. Ağaclar və güllər bağın içindədir. Bu da istisnadır. Vada prozraçnaya v prudu. Vada su prozraçnaya şəffafdır. V prudu prud süni göldür. Sidiyat na birigu riki. Çayın sahilində oturub. Moy muş, mənim yoldaşım. İ sın moy və mənim oğlum. Rıbaki, balıqçılar. Gəlin, indi bütün siyahıya baxaq. Deməli, aeroport sözü deyəndə ki, tıqdi, sən hardasan və biz da, də şəkilçini artırmaq istəyirik. Rus variantında bu olacaq u, v aeroportu. Hardasan limanda ya v portu. Most, körpü. Ты где стоишь? Harda dayanmışsın? На мосту. Şkafın üstünde neyse var? На шкафу. Ад, cehennem. В аду. Рай, cennet. В раю. Hardasın sen? Cennette, в раю. Demeli, отпуск sözü iki formada işlenir. Bədii forma var, в отпуске. Və danışıq forması var. Danışıq forması в отпуску. Sonra угол, künc. В углу, bu evin içində olan künclərdən söhbət gedəndə biz belə deyirik. В углу. В углу стоит телевизор. Amma deyəndə на углу, bu çölü göstərir. Tində, tində hansısa mağaza durub, tində nəyisə var. Bax belə, tində. В лесу. Les, meşə. Bəlkə siz uşaqlıqda eşitmişsiniz belə bir mahnı. В лесу родилась елочка. В ряду. Ряд – это сыра. В кругу. Дайра. В кругу друзей. Məsəl üçün belə işləndirir. На посту. Пост – növbətçi yeridir. Sonra baxaq. Hansı istisnaları biz görürük. На снегу. Снег – qar deməkdir. На снегу, qarın üstündə. На берегу, sahil. В саду, bağ. Sad, bağ deməkdir. Bağda, il deməkdir. В году, məsələn, belə cümlə. В году 12 месяцев. Yəni, bir ilin içində nəzərdə tutulur burada. Ona görə v önlüyünü işlədirik. Biz Azərbaycanca deyirik, bir ildə 12 ay var. В году, yəni belə dərindən belə fikirləşir, yəni o ilin içində nəzərdə tutulur. Цеху, сехтə. Спирту, спирт çox populyar pandemiya zamanı olan sözdür. И у меня руки в спирту, əlim спиртлидir. На дому, работа. Bu sözü tez-tez işlədir cəmaat. Məsələn, hansısa işi evdə görür. İdarəyə gitmir, harasa gitmir. Hansısa işlə məşğuldur öz evində. Onda deyilir ki, я работаю на дому. Evimdə işləyirəm. Bu işi evimdə görürəm. Жир. В жиру. Əlim yağlıdır. Yağın peyin içindədir. В жиру. Дым. В дыму. Tüstünün içindədir. Məsəl üçün, дом. В дыму. Ev tüstünün içindədir. Nəsə yanır, и там в дыму. В саку. Öz suyunda. Məsəl üçün, pomidor öz suyunda konserva olur. В баку. Бок yan tərəfdir. В баку колет. Yan tərəf sancır. На полу. Pol döşəmədir. Döşəmənin üstündə. На лугу. Lugda çəməndir, otlaqdır. Vartu. Rot ağızdı, ağzımda. Nalbu, lob, alındı, alnımın üstündə. Vglazu, gözümdə. Nanasu, bir də vnasu ola bilər. Nanasu, burnumun üstündə. Vnasu, burnumun içində. Məsəl üçün, belə cümlədə, nanasu,
появился прыщик, сызанак әмәлә гәлеп, бурнумның üstündә ya da ki içində de olabilir. В носу. Носта бурунду daha bilirsiniz. Şarkı saxlayırsınız. Baxırsınız diqqətlə bu slayda, köçürdürsünüz dəftərinizə və şəkilçiləri özünüz qoyursunuz. Tapşırığın davamıdır. Burada 35 cümləni yazırsınız. Boşluqları doldurursunuz. Dialog nömrə 1. Ты где был? Harda idin? Раз был deyilirsə kişiyə müraciətdir. В Москве. И как ты в Москву? Burada sual qoyur. Куда? Hara? Dördüncü xaldır. И как ты hara Москву добирался? Necə Москвая gedib çıxdın? На самолете. Yenə də altıncı xal. Nə ilə getdin? Nə ilə getdin? Samolyotla, paraxodla, maşınla, na maşini, avtobusla, na avtobusi, velosipedla, na velosipedi, samokatla, na samokati. Və hamısı altıncı xalda oturub. Dialog 2. Я видела страшный сон. Мен горхлу юху гёрдым. У меня пересохло во рту. Мен мазым груду. И я проснулась вся в поту. Мен тер ичинде ояндым. А что ты видела во сне? Юхуда не гёрмюштын. Я увидела, что в аду. Мен гёрдым ки джахеннемдеем. Было страшно. Горхлу иду. Ха-ха-ха, забавный сон. Мезели юхуду. Тебе смешно? Sənə gülməlidir, amma niyə net? Mənə isə yox. Yəni, mənə gülməli deyil. Я была как в бреду. Mən elə bil sayıqlayırdım. Yəni, burada istisnalar hamısı qeyd olunub U şəkilçisi ilə. Dialog nömrə 3. Третий dialog, dialog nömr 3. У нас в саду много яблок. Bizim bağımızda çoxlu alma var. А у нас в саду в прошлом году тоже было много яблок. Bizim bağda keçən il çoxlu həmçinin çoxlu alma vardı. А вот в этом году, bu il isə дерево заболело. Alma ağacı xəstələnib, yəni ağac xəstələnib. И яблок нет, və alma yoxdur. Угостишь меня яблоками? Məni almaya qonaq edərsən? Спрашиваешь, soruşursa. Конечно, elbette. Və mən ümid edirəm ki, siz bu tapşırıqları etdiniz. Etdisə, gəlin yoxlayaq. Like qoymağı unutmamısınız mı? Упражнение, çalışmadır. Tapşırıq, çalışma. Сейчас я в Москве. Мой друг живет в Киеве. Моя подруга сейчас в России. Yani sonluq iki dənə i olacaq. Я еду, миниклə gedirəmsə, на машине. Бабушка едет на автобусе. Я в санатории, как в раю. Рай, bax görürsünüz, incə. Səs verən samitdir. Ona görə mən bu hərfin əvəzinə U hərfin yazıram. Vrayu. At aspirina ya была в поту. Pot tərdi. В аэропорту мне пришлось долго сидеть. Аэропортта uzun müddət oturmalı oldum. В Суздале я жила несколько лет. В Сибири я прожила более 10 лет. Я прожил, kişilər deyir, я прожила, qadınlar deyir, более 10 лет. 10 ildən artıq yaşadım. В Костроме и Новгороде я никогда не бывала. Кострома və Novgorod şəhərlərində mən heç vaxt olmamışam. Вчера я целый день была на работе. Dünən mən bütün günü işdə olmuşam. Мне было жарко в куртке. Курткада мене истиди. В школу я хожу в черной юбке и в белой кофте. Мехтебе мен гара юбкада в ах кофтада гидрем. В компьютере что-то сломалось. Компьютер
da, yani kompüterin içinde nəzərdə tutulur, nəyəsə sınıf. Sumke lejala kosmetichka. Sumkanın içində kosmetichka var idi. Stakane была тёплая вода. Stakanın içində ilıq su var idi. На прошлой неделе я была в районе. Keçən həftə mən rayondaydım. В прошлом году я была в Туле. Keçən il mən Tula şəhərindəydim. Tula şəhərin adıdır. 5 лет тому назад я побывала в Москве, Питере, во Владивостоке. 5 il bundan qabaq mən Moskvada, Piterdə, Piter Sankt-Peterburgun qısa adıdır və Vladivostok şəhərində olmuşam. После кебаба у меня руки в жиру. Кебабдан sonra əllərim yağın içindədir. Мы стояли на лестнице. Лестница пляканды. Пляканда durmuşduq və danışırdıq. В Москве вчера было очень холодно. Dünən Moskvada çox soyuq idi. Я очень люблю кататься на велосипеде. Мен велосипед сюрмей çox sevirəm. В порту было много людей. Лиманда çoxlu adam var idi. В самолете вкусно кормят. Самолетта dadlı yemek verirlər. Во рту сухо. Ağzım qurudu. В глазу что-то кольнуло. Gözüm sancdı. В боку неприятная боль. Böyrümdə xoşa gəlməyən ağrı var. Baku, Gəncə, Aqdami, Şuşə, Bardi, Laçini будут проведены торжественные концерты. Baku sözü hallanmır. Azərbaycan dilində hallanır. Siz bilirsiniz Bakıya, Bakıdan, Bakını. Amma rus dilində Baku bir dənə formadadır və dəyişilmir bu söz, yadınızda qalmalıdır. Qalan şəxsi adlar dəyişir və 6-cı halda Y şəkilçisini alır. Gəncədə, Adamda, Şuşada, Bərdədə, Laçında təntənəli konsertlər keçiriləcək. В больнице было очень тихо. Xəstəxanada çox sakitli idi. В санатории, burada iki dənə i, лечащиеся принимают много полезных процедур. Санаторияда müalicə olunan insanlar çoxlu xeyirli prosedurlar qəbul edirlər. На клавиатуре стерлись некоторые буквы. Клавиатурада бәзи. Хәрифләр силинмишди. Ручки и карандаши лежали в пенале. Пенал галәм габыды. Галәмләр вә карандашлар галәм габының içində иде. В этом году мы будем отдыхать в Турции. Бу ил без Төркиядә динҗеләҗи. Здесь написано: запрещается копирование и тиражирование всех материалов видеоролика. Материалы видеоурока предназначены только для обучения подписчиков канала Kiwi. Burada yazılıb video dərsdə göstərilən cədvəllərin, dialoqların, tapşırıqların sürətini çıxarıb artırmaq, hardasa çap etmək qadağandır. Səbəb də izah olunub, video dərsin materialları müəllif tərəfindən məhz Kiwi kanalın izləyiciləri üçün hazırlanıb. Sizə uğurlar, gələn dərslərə dək.